Şükürler olsun. Yine şükürler olsun ki bugün bütün valideynlerimizin ruhları şaddır. ...32 illik həsrətdən sonra Sərdar Nəcəfov ata yurduna gəlir. Bugünkü gün 8 may Sərdarın ömrünə yazılan gündür. Xoşbəxt günləridir. Bunlar ikisi de əmim günləridir. Elmazdan əmim günləridir. Bu Şirin evde əmmin oğlunun. Bu Yunus əmmin gelin evidir. Yunus əmincilin evidir. Bu da bizim nar bağımız. Rahmetli son 100'den sonlar əymişdi bağda. Xudular kəndidir. Bura heç nəyə baxmadan deyə bilərəm. Bu bizim bağdır. Çünki narlardan görürəm. Xudular kəndi Beləsi istiyor. Nar. rəhmətli Şiralı babanın nar bağıdır bu. Maşallah. Rahmetli pamı əymişdi. Allah Hansı tanrı. rayona gedilsə oradan narlar gətirdi, nar ağaçları. Əkinci bağlayacaq. 100'den sonra ağacı var. Sərdar bax burada nar ağacı çiçəkliyibdir. Baba maşallah. Özü özündən gözəllik yaradır. Bu təəssüratları bölmək çətindir. Maşallah. Beylası birisi. Başka birisi de birisi. Beylası da. Deməli, bizim o uşaqlıq vaxtı qastıqdan qutara bilməyən evimiz elə bilirəm ki, balacalaşıb neysə bir belə çox keçəndir, çox dəhşətli bir his yaradı. Bu bizim mənim bibimgilin eviydi. Onlar artıq burada yaşamırdılar. Bir ev kirləyib qalmışdı burada. Bu Garay dayı var birində Kamil Zahirgilin evləri idi. Bu ev, qonşular, çox mehriban qonşular olmuşuq. Bizim qapımız var, otamız buradan idi. De burada. Bu rəhmətli ev sahibinin eviydi. Deyirlər ki, elə bir balacalaşıb hər yer. Həqiqətən də elə bir ki, balacalaşıb. Çox balacalaşıb elə bir. Bəli.
Zor. Bura bizim evimiziydi. 2 mertebeli ev var idi burada. Böyle yeriydi. Bunun altta da o nazad var idi. Geçen de sen çektiği bizim hamam vardı. Burada baba bura. Baba ister. O ister. Kimse söyleyeyim. Orada baba ister. O rahmetli Hasim Əlimgilin eviydi. Hasim Əlimgilin eviydi. Nadirgilin qardaşları avtomobil rəhmətə getdi. Nəsib rəhmətə getdi. Allah rəhmət eləsin. Allah hamısına rəhmət eləsin. O Bayramgilin eviydi. İsadagilin eviydi o. Adı o ev İsadagilin eviydi. Biraz fark var. Burada bizim böyük bir tane peşer yerimiz var idi. Yani stolları zaten her şey var idi. Üstü bağlıydı. Yani burada kardeşimin Alaaddin'in toyunu biz burada eləmişdik. Böyük bir yeri. Bak təsəvvür et ki buradan ahırdan başlayırdı biz ahıra. Dalgalı sevindirliğine bakıyor. Oh arkada görünən ev Noel babamızın eviydi. Bakın, bakasın kendim. Bunlar hamısı bizim idi. Burada köhnədən məktəb olmuşdu, mənə danışırdılar da yəni. Ama bizim ərazideydi burada. Deməli bu yol o vaxtda var idi bu yol. Bu yol buradan çıxırdı, gedirdi. Deməli orada zavod, fabrik var idi, ora gedirdi. Böyle kənd hamısını saymaq olar. Orada bu o yaması olan, deməli Vaqifgilin eviydi. Sonra İnqilab müəllimgilin eviydi. Sonra oradan biz Tapan dərə deyirdik onun adına. Bak belə oradan bir böyük dərə gedirdi. Bizim kənd stadionumuz da var idi orada. Uşaq vaxtı gedib orada futbol oynayırdı. İndi bak bura mənim yadımdadır bura. Yani həmişə yığışırdı zamanla bura. O bir kənddə. Bunlar ağacın dibinə. Hiç ne kalmıyor. Deməli, bu incir bizim uşaqlığımızın xatirəsidir. Yine qalıb, daha böyük idi o vaxtları. Qara incir idi, qəşəng böyük incir idi, çox ləzzətli incir idi. Burada ağ incirlər də olmalı idi. İndi baxıram ki, qalıb pöhrəliyib. Burada böyük tut ağaçları var idi. Mənə zor elə gəlir ki, bu həyət biraz balacalaşıb. Bilmirəm niyə, amma mən olurdu, xoşum gəlirdi. Gəlirdim bu həyətə həmişə gəzirdim, səhər-səhərlər görürdüm. Böyütü gəzməklə qutarmırdı. Belə gəzirdim, ağaçlara baxırdım. Uşaq vaxtıydı da. Böyük ağac, tut ağaçları var idi. Hardasa bir 3-4 tane böyük tut ağacı var idi. Şimdi baxıram heç onlardan əsər əlamət yoxdur. Çox böyük xatirələrimiz var burada. Bu xatirələrdir ki, burada hamımız var idi, ailə var idi, valideynlər var idi. Bu xatirələr hamısı yıxılır, keçirlər. Çox şükürlər olsun ki, gəldik. Yine torpaqlarımız özümüzdədir. Yine torpaqlar var ki, gəldik, bugünü gördük. Bu vəziyyətdə də olsa, yenə ağırdır ama ümit vericidir. Ümit var ki, məsəl üçün hər şey yaxşı olur. İnşallah Allah'ın köməyi ilə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün qazilərimizə can sağlığı versin. Döyüşən müharibə iştirakçılarımıza,
burada her hansı bir emeği olan insanlara Allah qüvvət versin, can sağlığı versin. Şəhid valideynlərinin, anasının qarşısında baş əyirəm. Haqqı əməyi olmaz. Bu dediğim ağ incirlerdi. Çok qəşəng dadlı incirler olurdu. İndi. Ama bunlar da biz bunlara bilmirəm şam ağaçları deyirdik. Deməli bu şam ağaçlarının kökünü kəsə bilmirdik. Bunların kökü kəsilmir də. Bir ifonəti də iyi olur ama bunların biz uşaq vaxtı bizə bir dənə xeyri var idi ki, biz onları yaralayırdıq. Onların o axar şirələrindən saqqız kimi çiğnəyirdik. Onu bize böyle ağaçlar var idi. Bizim yerimizin arxasında indi yoxdur. Hamısı elə bir təzə-təzə pöhrələnib, təzə-təzə pöhrəliyib. Yenə kaşlı ocaqlar olaydı. Yenə o şam ağacları olaydı. Hansı ki biz istəyirdik onların kökünü kəsək. Buradan mənim deməli buradan böyük yol keçirdi. Hansı ki əsas yol idi bu yol. Yol əsas. Deməli bizim rayonu, deməli bizim kəndindən, ondan sonra Adlı kəndi, Bəxtiyarlı kəndi, biz belə bütün bu kəndlər hamısı bu yoldan gedirdi. Sonra oradan rəhmətli Əliyev müəllimin batalyonunun yanından o yol açıldı. Bax orada indi işlər gedir, tikinti işləri. O yol açılandan sonra buradan da o uzaq kəndlərə gedənlər, yuxarı kəndlərə gedənlər hamısı oradan işlədi, rahat yoluydu. Elə buradan hamısı bizim kəndi idi, bir də Adlı kəndinin yoluydu. Bu da mənim əmimgilin evidir, bayaq dedim sizə. Əmilərimdir bunlar, əmilərimin evləri idi. Yunus əmimgilin evidir, Əlmərdən əmimgilin evidir, Əlmərdən əmimgilin. Orada Cəmil kişinin evi idi, Hüseyin kişinin evi idi. Qəlbidə də İlyas var idi, orada onların evi idi. Çox idi indi. Bir an olub gedib. Burada bax o üzdə narlıq olan yerlərdə yenə Allah rəhmət eləsin. Xalam oğlu Rəsulgilin evi var idi orada, evləri var. Yenə orada var, gəldim, bayaq baxdım. Çoxdur. Mən belə təsəvvür eləməzdim. Mən belə təsəvvür elə bilmirdim ki, yəni insanın onları heç kimi bilmiyor. Heç cürə onları anlatmaq, başa salmaq, kimsəyə çatdırmaq olmur ki, bu nə hissdir, insan keçirir. Güzel bağımız var idi, güzel güzaranlarımız var idi. Her şey var idi. Her şeyimiz var idi. Her güzel anımız var idi, hoş güzel anımız var idi. Şükürler olsun. Yine şükürler olsun ki bugün bütün valideynlerimizin ruhları şaddır. Ruhları şaddır ona göre ki onlar çok istədi görə bilməsə də biz bugün buradayıq. Bunların ruhu bizimlə. Çətindir. Ne kadar çətin olsa da, ne kadar ağır olsa da bir şeyle barışıram ki, bir şeye şükür edirəm ki, torpaqlarımız alındı. Düzdür, şəhidlərimizin qanı bağısı alındı. Torpaq da başqa cür alına bilmir. Torpağın alınması üçün də şəhidlər verilməlidir. Bir daha təkrarlayıram ki, mən o şəhidlər qarşısında baş əyirəm. Onların ruhu qarşısında baş əyirəm. Bütün o qazilərimizin qarşısında baş əyirəm. Bütün bu döyüşlərdə, bütün bu torpaqlarımız alınmasında iştirak edən hər bir zərrə qədər kimin orada
nəyəsə çatıbsa gücü, iştirak edibsə onların qarşısında baş əyirəm. Bunlar var olsun, sağ olsunlar ki, biz bu gün buradayıq. Bu gün ata-baba torpağına gəlmişik. Gözəl bir söz var, şairimizin sözü var, deyir ki, vətənin qədrini, elin qədrini, vətəndə vətənsiz tükənlər bilir. Bəli. Qürbətdə vətən dərdi çəkmək bu qədər ağır olmur. Öz vətənində vətənsizlik, vətən dərdi çəkmək, vətənsiz qalmaq. Sizdə ömrün gözəl çağı qalıbdır. Doğmalar yad düşür, yağı qalıbdır. İndi başımızın qarı qalıbdır. Onlar əzamətlər diyor. Güzel bir söz var deyim. Yenə də mən şükürlər olsun deyirəm. Bu gözəl gündür ki, Zahir müəllim, göy qurşağı da bizlə gəlib. Elə bil, o bilir ki, gəlmişik. Ki, nə gözəl bir göy qurşağı yaranıb. Havada həm istilik var, həm soyuqluq var, həm yağış var, həm günəş var, hər şey var. Göy qurşağı var. Sağ ol. Yaxşı ki, sənin kimi dostlar da var. Minnətdaram, təşəkkür edirəm. Var olun, sağ olun. Sağ ol Sərdar qardaşım. Gözlərin aydın olsun. Səninlə bərabər elə mənim də gözüm aydın olsun. 32 ildir göy qurşağını görmürdük. Gəldik, ata yurdumuzda gördük. Bu göy qurşağını görmək həqiqətən xoşbəxtçilikdir. Burada da bir hikmət var. Bu günə təsadüf elədi. Şiralı babanın yurdunda, Şiralı babanın zəhmət çəkdiyi yurtda. Allah rəhmət eləsin. Mənim atama baba deyirdi. Yəni onu o kişi qazanmışdı. İndi də kimin yanında adını çəkilirsə, o kişinin bizə varı dövləti o qalıb ki, elə ona hər kəs rəhmət deyir. Allah rəhmət eləsin. Allah Şiralı babaya rəhmət eləsin. Zəhmətkeşliyi ilə, bir də həlim xasiyyəti ilə, həlim xarakteri ilə seçilirdi. Biraz da bizlə qonşu oldu qaçqınlıq həyatında. Yenə deyirəm, Allahın bir xoş günüdür ki, bu günləri səninlə danışa-danışa göy qurşağı çıxdı. Bu bir təsadüf hesab eləmirəm. Elə hesab eləyirəm ki, elə bu Allahın bizə verdiyi həm də bir işarədir. Şükür bu günə. Şükürlər olsun. Şükürlər olsun. Bir daha minnətdarlıq eləyirəm. Əziyyət çəkdin, gəldin. Yəni sən qardaşsan, Allah səni bizdən həmişə var eləsin, əski olmayasan. Bir daha şəhidlərin ruhu qarşısında baş əyirəm. Allahdan onlara rəhmət diləyirəm. Hansı ki onlar Allahın rəhmətindədirlər artıq. Qazilərimiz, iştirakçılarımız, əməyi olan hər kəsə minnətdarlığımı bildirirəm. Bütün qohumlarım, yaxınlarım, əzizlərim adından, bütün elim adından, bütün Qubadlılara salam deyirəm. Qubadlı torpağından. Allah sizləri var eləsin. Yaxşı ki siz varsınız, əziz Qubadlılar. Sağ olun. Sağ ol. Niye yanır bu ocaq, yanıb külü qalacaq. Bilmirəm nə olacaq, olanı xatirədir. Niye yanır bu ocaq, yanıb külü qalacaq. Bilmirəm nə olacaq, olanı xatirədir. Çıktık yola biz, deli olup bu deniz. Bir adadır sevgimiz, her yanı hatireli. Niye çıktık yola biz, deli olup bu deniz. Bir adadır
yağır narın narın, üzücülür dağlarım. O yaşıl yarpaqlarım solanın xatirədir. Qar yağır narın narın, üzücülür dağlarım. O yaşıl yarpaqlarım solanın xatirədir. Niyə çıxdın yola bir, dəli olub bu dəniz? Bir adadır sevgimiz, hər yanı xatirədir. Niyə çıxdın yola biz, dəli olub bu dəniz? Bir adadır sevgimiz, hər yanı xatirədir. Gerçektir yoksa yalan, gelip geçti ne zaman? Sevginin ömrü bir an, kalalı xatirədir. Qalanı xatirədir. Qalanı Niyə çıxdıq yola biz, dəli olub bu dəniz? Bir adadır sevgimiz, hər yanı xatirədir. Niyə çıxdıq yola biz, dəli olub bu dəniz? Bir adadır sevgimiz, hər yanı xatirədir.